Hər kəsə salam, bugün sizə Shein saytından necə sifariş eləməyi çox asan yolla başa salacağım. Təbii ki, ilk növbədə application-ı yükləyib və daxil oluruq. İlk növbədə qeydiyyatdan keçib şəxsi profil yaratmalısınız. Qırmızı oxla işarə elədiyim yerə daxil olursunuz, orada registrasiyadan keçirsiniz və belə bir profil yaranır. Bu mənim profilimdir, məsəl üçün. İndi sizinlə çox maraqlı funksiyalardan bölüşəcəm. Periodik olaraq Shein application'a daxil olarkən o sizə hədiyə kuponlar verir. Məsəl üçün, bugün mən application'a daxil olanda bu kuponları mənə Shein hədiyə verdi. Və təbii ki, bu kuponlardan mən ancaq o zaman istifadə edə bilərəm ki, əgər mənim alışverişim 220 dollar və ya 150 dollar civarında olsa. Əldə etdiyiniz bütün kuponları profilinizə daxil olub, kupon düyməsinə basıb baxa bilərsiniz. Yadınızda saxlayın ki, hər kuponun istifadə müddəti var. Əziz izləyicilər, keçək ikinci məsələyə, xallar. Gördüyünüz kimi mənim 427 xalım var. Bu xal pul deməkdir. Yəni ki, mən 4 dollar civarında istədiyim məhsulu və ya məhsulları bu xal civarında əldə edə bilərəm. İndi sizə sirləri açıqlayım. Bu xalları necə qazanmaq olar? Təbii ki, ilk növbədə hər gün application-a daxil olub, siz hər gün Admitted-sə düyməsinə basıb xal qazana bilərsiniz. 427 idi, artıq 428 oldu. Bu üsul düzdür, çox az xal verir, amma yenə də xal xaldır. Ən çox xal verən üsul alış-veriş zamanı edərkən, alış-veriş edəndən sonra Shein özü sizə xallar göndərir. Məsəl üçün, son alış-verişimdə Shein mənə alış-verişimə görə 64 xal verdi. Və üçüncü etap, rəy bildirərkən. Rəy bildirərkən paltarı uca əldə etdiniz, düzdür. Yəni, paltarın şəkilini və ya sadəcə sözlə ifadə eləyərək rəyinizi bildirib xal əldə edirsiniz. Başqa üsullar da var. Məsəl üçün, Fashion Week videolarına baxmaqla və ya öz şəkilinizi paltarda çəkib göndərməklə də xallar əldə edə bilərsiniz. Amma mən bunlardan heç istifadə etmirəm və sizə ən önəmli olan üsulları çalışdım başa salın. Keçək ən əsas məsələyə. Məsəl üçün, mən bu eynəyi bəyəndim, bu açkini bəyəndim. Mən bu açkıya daxil oluram, mən baxıram insanlar nə rəy bildirib, şəkillərə baxıram, rəngini seçirəm və səbətə atıram bu açkini. Və məsəl üçün, bu flamingonu mən bəyəndim və bu iki məhsulu mən əldə etmək istəyirəm. Daxil oluruq səbətimizə və alış-verişimizi eləyirik. Sizə ən əsas məsələn deyim ki, Shein-də kargoya ehtiyac yoxdur. Əgər sizin alış-verinişiniz 50 dollar civarından çoxdursa, sizin bağlamanız Bakıya tez bir zamanda, bir həftə, maksimum 2 həftə müddətində gəlir. Məndə çox 2 həftə olmayıb, çox vaxt 11-12 gün olub yəni. Və qapınıza qədər pulsuz siz onu götürüb rahatlıqla əldə edirsiniz. Yox, əgər sizin bağlamanız 50 dollardan az edirsən, məsəl üçün bizdə oldu 8 dollar flamingo ilə eynək, biz əlavə 15 dollar onun gəlişinə ödəyirik. Sonra shopping garantiyası, yəni 1 dollar. Yəni, mən o düyməni heç vaxt basmamışam, mənə görə mənasız pul itkisi kimi bir şeydir. Yəni, məsləhət də görmürəm. Daha sonra keçirik ünvan. Seçirik location olaraq Azərbaycan. Adınızı yazırsınız, soyadınızı yazırsınız, mütləq əlaqə nömrəsini qeyd eləyirsiniz. Deməli, state olan yerə Baku yazırsınız. City olan yerə Baku yazırsınız. Zip kod. Zip kod həmişə 4 rəqəmli olur, yaşadığınız ünvana görə dəyişir. Yəni, zip kod həmişə fərqli olur yaşadığınız yerə görə. Onu çox rahatlıqla siz Google-dan tapıb, yəni istifadə edə bilərsiniz. Yəni, vəssalam çox asand mənə görə və bu qədər. Təbii ki, bunları save edirsiniz, ondan sonra keçirsiniz səbətinizə və başqa bir detalları sizə başa salacağım. Beləliklə, davam eləyək. Gördüyümüz kimi, keçdik səbətimizdə və ödəniş olan sahəyə və görürük ki, yoxluyuruq, hansı kuponlardan istifadə edə bilərik. Görürük ki, yox, bizim məbləğimiz uyğun deyil və heç bir kuponunu istifadə edə bilmirik, təəssüf ki, keçirik xallarımıza. Hal olan sahədə biz yazırıq, nə qədər xalımız var. Mənim 428 xalım var və mən bunlardan istifadə edəcəm təbii ki. Yazıram 428 və təbii ki, 4 dollar getdim. Oldu hədiyə mənim üçün.
Bunları elədikdən sonra isə keçirsiz kart hesabınızı doldurursunuz və avtomatik olaraq ödənişiniz həyata keçir. Və bundan sonra Shane başlayır sizin bağlamanızı hazırlamağa və tracking kod hazırlayır. Yəni siz elə daxil olub orada track basıb, baxırsınız sizin bağlamanız hansı ölkədədir, təxmin nə vaxt çatacaq və s. Yəni bütün məlumatlar orada var. Yəni və salam bu qədər. Bir gün siz oturursunuz, kuryer sizə yığır ki, bəs salam ay insan, sənin bağlaman məndədir, birazdan onu sənə gətirəcəm. Və sizin zakaz elədiyiniz, sifariş elədiyiniz bağlamanız gəlir sizə düşür. Və bu qədər. Çox gümanam ki, bu video sizin üçün faydalı oldu. Hər kəsə təşəkkürlər baxışlara görə. Sizdən like, comment gözləyirəm.